gəlinlər hələ gəlməyiblər, ona görə biraz deyirdim. Yox, gəlinlər gəlsə də. Azərbaycan Respublikasının əməkdar artisti Dilara xanım, digər gəliniz də hələ yaradıcı insandır, bildiyim qədər. Gözəllə xanımdır, hər ikisi çox gözəldir. Bu gəlinlərin hansından daha çox razısınız? Belə sizə diqqəti daha çox hansı gəlin göstərir? Valla, desəm ki, ikisi də mənə qarşı çox yaxşı münasibətdədirlər. Amma da Dilarə mənimkidir. Belə mənimkidir ki, illərdir mən ondan bir yerdə olmuşam. Bu biri təzədir, bir 3-4 ilin söhbətidir. Yəni, belə başa düşdüm ki, özünə elə sevdirə bilməyiz. Yox, sevdiribdir. Dilara xanımı daha çox sevdiribdir. Amma Elgiz bəy, yox. Bilirsiniz necədir? Biz Dilara ilə bir yerdə onu qəbul eləmişik. Bir yerdə. Bir yerdə. Yəni, o mənim üçün elə bir ki, gəlin yox da, qız olub. Hətta bəzən elə bir şeylə olur, sonra deyib, oy, ay mama, mən elə bir baldızlıq eləyirəm. Yəni, bizim də dərdləşməyimiz, bir-birimizlə, indi bu uşaqdır da, bunun, amma Dilara haradasa, biraz püxtələşibdir. Diların özü qaynanadır artıq. O bizim dərdləşməyimiz, bizim məsləhətləşməyimiz həmişə bir yer. Nə olursa... Heç belə Dilara xanımdan küsülü olmağınız? Yox, yox. Fikir ayrılığınız heç olmur. Ondan küsmək olmur axı. Ondan küsmək olur. Nəsə deyirsən, necə ki, mətanətdən küsmək olmur. Nəsə deyirsən, biraz sonra gəl, mama, çay gətirim, içək. Necə küsmək olar ondan? Bəs oğlanlarınızdan Oqtay və Elçin bəy, onlardan hansı sizə daha çox diqqət göstərir? İndi mən bu sual versəm ki, hansını daha çox sevirsiniz? Bu nədən üçün düzgün suallar? Yox, mümkün deyil. Amma bax, sizə diqqət göstərən, sizin, nə bilim, vaxtını sizə sərf eləyən hansıdır? Mən ürəyimdə, mənə elə gəlir ki, bu mənim şəxsi fikrimdir, mənə elə gəlir ki, Oqtay müəllim daha çox sizə diqqət göstərir. Çünki Elçin Əlbəli çox çalışır. Yox, fərqi yoxdur. Yəni, biz siz söhbət nədədir? Elçin bizim gözümüzdə uşaqdır. 10 yaş fərqləri var axı onların. Oqtay da, mən də, hər bir şeyi, məsələn, atası da məsləhətləşirik ki, bu Elçin üçün necə yaxşı olar. Onun qayğısına biz hamımız birdən qalırıq. Ona görə də ondan elə bir böyük diqqət istəmirik. Amma onun özü də çox, yəni, biz siz Elgiz bəy, mən ondan görə həyatda uşaqlarımdan razıyam ki, hələ onlar məni kiminsə qabağında dili gödək eləməyib. Heç kimin qabağında məni baş aşağı eləməyiblər. Həmişə də yaxşı sədalarını işidirəm, bu mənim üçün bəsdir. Bu sizin üçün? Mənim üçün nə lazımdır? Əlbəttə.